Özü də ilk dəfə 81 kiloqram çəki kateqoriyasında çıxış edən boksçumuz bu idman növü üzrə Avropa oyunlarında ilk qızıl medalı qazandı. Deyirlər, xeyir və şər qardaşdır. Teymurun atası Füzuli Məmmədov deyir, ailəmiz elə Teymur qızıl medala doğru gedərkən bunun nə olduğunu bildi. Teymurun oğlumun həyat yoldaşının bacısı dünyasını dəyişdi. Bunun hələ iki dənə rəqibi qalmışdı. Demədik Timura, o çox belə ürəyinə hər şeyi götürən oğlandı. Onun üçün də dedik ki, o ona mişatçılıq eləyər çox. Yaxşı da deməmişik, özü də dedi ki, elə olsaydı mən bəlkə də döyüşə bilməzdim. Teymurun qohumları deyir, onun hər yarış öncəsi həyəcan keçiririk. Avropa oyunlarında isə xüsusilə. Bəziləri sanki özləri ringdə idilər. Elə bir moment alındı ki, Teymuru yumruq deyəndə başını aşağı əyəndə mən böyründəkinə yumruq vurdum, özümü hiss elədim ona. Elə bildim ki, o yumruq mənə deyir, mənim orada vuruşam. Böyründək deyirəsə, dəlisən, nəsə məni vurursa. Deyəm, qarşı qurban olun, sağ bağışlayın. Digərləri ancaq özləri yoza biləcək əlamətləri edirdi. Mən baxıram, ağlaya-ağlaya baxıram. Əlimi belə tuturam, bu əlimi tutanda görürəm ki, Timura zərbə dəydi. Tez bu əlimi tuturam ki, yox, qoy Timur vursun. Bilmirəm. Nəsə, özüm elə şeylərə inanmıram, amma ki, həmin momentdə hər şey adamın ağlına gəlir. Xalası isə həyəcandan Teymuru nəinki canlı izləməyə, heç televizorla döyüşünə baxa bilmirdi. Udarlar ona deyəndə elə bir bizə deyir. Onu yalnız. Ona görə dediniz ki, heç ora getməyim. Ora getməyim, heç televizora dəqiq. Yəni, onu anında bilir ki, baxa bilmirik nə televizora da. Sadəcə qonşulardan gözü görür, yuxarı şad xəbər. Teymurun qonşularına gəldikdə, yaşadığı Zabrat qəsəbəsindəki sakinləri yarış zamanı həyəcan və sevincdən qohumlarından heç də geri qalmırdı. Bu qonşular hamısı, o indiki bir sancı, bu bəyək yoldaş deyir ki, vişqanı yanır. Bütün qonşular hamısı yığılmışdı ora. Çatan hamı bir-biri təbrik edir ki, təbrik edirəm, qonşunuz qızıl medal qəbul götürür. Yəni, bundan böyük sevinç, bundan böyük fərəh ola bilməz. 15-ci medal, qızıl medalı qazandı. Gör, nə qəşək günlərdir. 2015 Avropa oyunu, 15-ci qızıl medal, 25-i tarif, 5 dərə yığıb da. Bu, abı hava hamı sevinirdi, hamı alqışlayırdı ki, bu gün bayram əhval ürəsdirdi. Bütün döyüşlərdə yanında olan yaxın dostu Mətləb Əzizli deyir, onun qələbəsində tam əmin idi. Halbuki ilk iki döyüşü çox çətin keçdi. Sadəcə bu hissi dillə demək mümkün deyil, bunu yaşamaq lazımdır. Bunu bizə Teymur yaşatdığına görə ona təşəkkürümü bildirirəm. İnşallah bu sevincin arxası gələcək. Mən yəni bir qardaş kimi ona inanıram. Elə biz də boksçumuzu bundan sonra da qələbələrlə nəinki bu yaxınlarda dünyaya gələcək körpəsini və ailə üzvlərini, bütün azərkeşlərini sevindirməyə davam edəcəyinə ümid edirik. İsmail Fətəliyev, Etibar Qurbanov, Space.